Belə deyim də, tibbi sığorta ümumiyyətlə hər hansı bir tibbi sığorta xidmətlər zərfinə daxil olanda bunun bir aktuar hesablaması olur ki, yəni biz bu xidməti həyata keçirdərkən nə qədər bizim xəstəmiz gözləniləcək, bizim nə qədər xərcimiz çıxacaq və bunu necə qarşılayacaq. Bu sahə özü bir spesifik bir sahə olduğuna görə, ona görə biz bu Milli Onkologiya Mərkəzinin mütəxəssisləridir, xaricdən gələn mütəxəssislərindən bunu daha detallı şəkildə hal-hazırda bütün o hesablamalar aparılır. Ona görə də bu biraz vaxt çəkən bir məsələdir ki, biz bunu tam hesablayıb və tam bir mərhələli, hansı mərhələlər şəklində həyata keçirəcəyik, o barədə biz sizə açıqlama verəcəyik.